Daha baş sağlığı yerine başlayalım. Çok büyük beladır, büyük faciədir. Günahsız insanlar həlak olublar, yalanlıblar. Bilirsiniz ki, Azərbaycan hər zaman olduğu kimi ilk dəqiqələrdən, ilk saatlardan qardaş Türkiyənin yanındaydı. Və öz dəstəyimizi, öz həmrəyliyimizi həmişə olduğu kimi nümayiş etdirmişik. Və əgər bir balaca bu acı faciənin fəsadlarının aradan qaldırılmasında kömək edə bilmişiksə, özümüz üçün şərəf bilirik bunu. Və hər zaman Türkiyə də bizim yanımızdadır, yaxşı günlərdə, çətin günlərdə. Və bu dəhşətli zəlzələ bizi çox sarsıtdı. Yəni, hər birimiz üçün böyük mənəvi əzab verdi. Biz qardaşlarımızın dərdinə şərikik. Yaralılara tezliklə Allahdan şəfa diləyirik. Və mən əziz qardaşım Sayın Cumhurbaşqanına telefonla başsağlığı vermək üçün zəng edəndə dedim ki, bütün varlığımızla biz sizinlə bir yerdəyik. Və bilirsiniz ki, durmadan heyətlər göndərilir və eyni zamanda həkimlər, xilas edicilər, könüllülər göndərilir və göndəriləcəkdir. Bilirsiniz ki, Azərbaycan xalqı yəni könüllü olaraq qardaşlara, öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var, onu gətirir. Yəni, kim yorğan gətirir, kim döşək gətirir, kim gödəkçə gətirir. Kimin imkanı nəyə çatırsa, onu da əsirgəmir və bir daha bütün dünyaya biz nümayiş etdiririk ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir. Bizim ictimai təşkilatlarımız öz dəstəyini göstərirlər. Heydər Əliyev fondu böyük təşəbbüsə start verdi və fondun bütün imkanları, bütün fond nəzdində çalışan insanlar artıq bu yardım kampaniyasına qoşulmuşlar. Mənə verilən məlumata görə özəl şirkətlər artıq fəaliyyətə keçiblər və həm maddi yardım, eyni zamanda texniki yardım göstərməyə başlamışlar. Mənim göstərişimlə bizim ən böyük şirkətimiz SOKAR öz dəstəyini verməyə başlayır. SOKAR-ın Türkiyədə bilirsiniz, böyük fəaliyyəti var, böyük imkanları var və bu şirkət eyni zamanda Türkiyə şirkətidir və əlində olan bütün imkanlarla yardım etməyə çalışır və çalışacaq. Və bilirəm ki, bizim dövlət qurumlarının nümayəndələri də hərə öz deməli, təşkilat çərçivəsində humanitar yardımın təşkilində fəaldılar və bunu biz ancaq alqışlaya bilər. Yəni, bütün Azərbaycan xalqı bugün qardaş Türk xalqının yanındadır. Mənim göstərişimlə bütün yardım məsələləri bir mərkəzdən idarə olunacaq. Prezident administrasiyasının rəhbərinə göstəriş verildi. O cümlədən bizim xəstəxanalarda yaralı qardaş bacılarımızın müalicəsi üçün bütün şərait var. Həm Bakıda, digər şəhərlərdə, o cümlədən Naxçıvan Muxtar Respublikasında artıq çarpaylar ayrılıb və əgər ehtiyac olarsa, xəstələri biz gətirməyə də hazırıq. Paralel olaraq böyük bir qrup könüllü artıq yola düşür
Bizim büyük könüllü gruplarımız var. Həm Heydər Əliyev Fondu nəzdində fəaliyyət göstərən könüllülər, Asan könüllüləri. Yəni onlar hər zaman Azərbaycanda, məsəl üçün, bədbəxt hadisə baş verdikdə, məsəl üçün bizdə də Şamaxı, Aqsu, İsmaillıda zəlzələ baş verdikdə ilk o yardıma yetişən də onlar olmuşdu. Onlar da indi hərəkətdədir, yoldadır. Yəni, əminəm ki, Türkiyə bu acı sınaqdan da şərəfli çıxacaq, bunu daşacaq. Ancaq bu inanılmaz dərəcədə böyük faciədir. Hər bir qurtarılan can elə bir ki, bizə bir dünyanı bağışlayır və yenə də deyirəm, xilas edicilər həm Türkiyədən, həm Azərbaycandan, həm digər ölkələrdən gələnlər, onlar çox böyük iş görürlər. Əlbəttə ki, əsas burada yük və mənəvi yük Türkiyə hökuməti üzərinə düşür. Mənim qardaşım, hörmətli prezident dərhal bütün göstərişləri verdi, bütün nazirləri fəlakət zonalarına göndərmişdir və tam əminəm ki, güclü və qüdrətli Türkiyə dövləti bu çətinliyi daşacaq və tezliklə qurtarma, arama işlərin aparılmasında öz səylərini davam etdirəcək və ondan sonra təbii ki, bərpa işlərinə də biz qoşulmağa hazırıq. Yəni, Türkiyə-Azərbaycan artıq bir yumruqdur, bir ürəkdir, bir candır. Biz belə görürük, Türkiyə-Azərbaycan vətəndaşları da belə görür. Və bu ağır günlərdə Türkiyənin yanında olmaq bizim üçün böyük şərəfdir. Və keçmiş olsun, bir də deyirəm, bütün həlak olmuşlara Allah rəhmət eləsin, yaxınlarına Allah səbir versin və təbii fəlakətlər olur. Heç kim bundan sığortalı deyil, amma Türkiyə dövlətinin operativ və çevik addımları bir daha göstərdi ki, insan faktoru Türkiyə hökuməti üçün əsas məsələdir və bu ağır sınaq eyni zamanda Türkiyənin gücünü bir də bütün dünyaya göstərəcək. Bu, qardaş xalqımızı sarsıtmayacaq, Türkiyə dövlətinin iradəsinə təsir etməyəcək. Türkiyə dövləti güclü dövlətdir və bu fəlakətlə də mübarizədə öz gücünü